tədbir iştirakçıları, bugün ölkəmizdə anım günüdür. 27 sentyabr Vətən müharibəsində qəhrəmancasına döyüşmüş, Azərbaycan bayrağını işğaldan azad edilən torpaqlarımızda dalğalandırmış, ölkəmizin ərazi bütövlüyü yolunda canlarını fəda etmiş əskər və zabitlərimizə, bütün şəhidlərimizə ehtiram əlaməti olaraq anım günü kimi qeyd olunur. Tədbirimizə Azərbaycan Respublikasının dövlət himni ilə başlayaq. Azadlığı, torpaqlarımızın ərazi bütövlüyü uğrunda canlarını qurban vermiş şəhidlərimizin ruhunu bir dəqiqə sükutla yad edək. Allah rəhmət eləsin. Təqvimdə bir çox günləri kədərlə qarşılayırdı. 28 il müddətində hər il düşmən əsarətində olan şəhər və rayonlarımızın işğal günlərini kədərlə yad edirdik. Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında rəşadətli ordumuz kədərli günləri qürurlu günlərlə əvəz etdi. 27 sentyabr Vətən müharibəsində canlarını fəda etmiş şəhidlərimizin anım günü olması ilə bərabər həm də zəfər gününün başlanğıcıdır. Hər şey o gün tarixi qərarın verilməsi ilə başladı. Qoşunlarımızın bütün cəhbə boyu əks-hücum əməliyyatı başlaması barədə verilmiş qərar tarixi qələbəmizi şərtləndirdi. Prezident İlham Əliyevin rəhbərliyi altında ordumuzun gücü, xalqımızın birliyi, əskər və zabitlərimizin qanı, canı bahasına torpaqlarımız işğaldan azad olundu. Azərbaycan bir daha güclü bir dövlət kimi öz qüdrətini bütün dünyaya göstərdi. 44 gün ərzində qələbə qazanmağımız sözsüz ki, Prezident İlham Əliyev tərəfindən həyata keçirilən məqsədyönlü siyasət Azərbaycan ordusunun vətənə məhəbbəti və xalqımızın dəmir yumruq kimi Ali Başkomandanın ətrafında birləşməsinin nəticəsi idi. 27 sentyabr doğma torpaqlarımızı işğaldan azad etmək, ölkəmizin sərhədlərini təxribatlardan qurtarmaq, iradəmizin güclü təməli Qarabağda erməni hökmranlığını başa çatdıracaq hərbi siyasi gücümüzün ortaya qətiyyətlə qoyulduğu, milli ruhumuzun, milli həmrəyliyimizin öz sözünü kəskinliklə dediyi şərəfli bir tarixdir.
Qarabağın göylərindən cənnətə yol salanlar, ruhunuz şad olsun. Sizin canınız və qanınız bahasına bu vətən bütöv oldu. Azərbaycan kimi müqəddəs və əbədisiniz. Şənini vəsf etdiyimiz, ulduzunu, ayını, göydə mələklərin öpdüyü, zəfərimizin sancağı olan üç boyalı bayrağımızı Qarabağda dikəldiyi hər yer sizin qanınızın axdığı, ruhunuzun cənnətə ucaldığı müqəddəs məkandır. Tarix yazan qəhrəmanlarımızı böyük ehtiram və hörmətlə anırıq. Bir-birindən qəhrəman, bir-birindən yaraşıqlı şəhid qardaşlarımız. Sizlər ölümün gözünə dik baxaraq vətən yolunuzda canınızdan keçdiniz. Deyirlər ölüm haqqdır, onu hər kəs qovuşa bilər. Ancaq hər kəs haqq üçün dirilə bilməz. Torpaq uğrunda canlarından keçən şəhidlər bir ölər, min dirilər. Ruhunuz qarşısında baş əyirik. Toyxunası solmayan, təzəbəyi həlata olmayan, hətta belə nişanəsi qalmayan, bütün şəhidlərin bacısıyam mən. 5-6 bacısı olanların da, körpəsi qundaqda qalanların da, can üstə xəyala dalanların da, bütün şəhidlərin bacısıyam mən. Allah nələr çəkdi bəlalı başım, yanağımda cığır açdı göz yaşım. Təkcə Qədirxan deyil ki qardaşım, bütün şəhidlərin bacısıyam mən. Ömrünün nizamı pozulanların, adı qanı ilə yazılanların, məzarı ürəkdə qazılanların, möhnəti, ağrısı, acısıyam mən. Bütün şəhidlərin bacısıyam mən. Gör neçə illərdi, neçə zamandı, dərdi qəmə bükülü qalmışdı yurdum.
Durdu keşiyində mərd oğulları, götürdü o yükü üstündən ordum. Göstərdi yağıya hünər zəfəri, qurtardı bəladan kəndi şəhəri, yox edib qəlblərdən qəmi qəhəri. Çıxardı o dərdi, köksündən ordum. Zaman gəldi, elə günlər gətirdi, uçan mərmi neçə ömür bitirdi. Dözüb durdu, güc üstə güc gətirdi, dayandı düşmənin qəsdini ordum. Çıxardı xalqını çox gözəl günə, xoşbəxtlik gətirdi döynən qəlbə. Adiləm, düzəlib əylən qəddə, ömür verdi ömrün üstündə ordum. Şəhidlər qoymadı ensin bu bayraq. Hər dalğası bir şəhidin ruhudur. Vətən iman yerim, vətən inancım. Bu vətən savaşı xalqın ruhudur. Şuşa baş tacımız sizsə Şuşanın tacını bəzəyən qızıl zərsiniz. 2783 şəhid. Bu xalqın dilində ta əzbərsiniz. Yenə candan can ayrıldı. Şəhidim var Azərbaycan. Vətən sağ olsun deyən igidim var Azərbaycan. Bu torpağa qan töymüşük, şəhid verib düz çölmüşük. Sanmasınlar biz ölmüşük, igidim var Azərbaycan. Düşmən bizə oyun qurdu, viran etdiyi gözəl yurdu. Unutdular o bozqurdu, igidim var Azərbaycan. Bu vətən, bu torpaq mənimdir deyib, üstündə vüqarla gəzdi şəhidlər. Əyninə qanından bir köynək geyib, düşmənin yolunu kəsdi şəhidlər. Tək vətənimiz düşməsin dara, baxmayıb soyuğa, borana, qara. Cavab vermək üçün o azğınlara, hər bir çətinliyə dözdü şəhidlər. General Polat Həşimovun qisasını alıb, onunla qoşa duran adım Cəbrayıl, özüm Laçın Küşoğluyam. Mən Meyrəyəm. Adımı xüsusilə Dostan qəhrəmanlarının şərəfinə beyrək qoyublar. Özüm xüsusilə təyinatlı kimi dastan yazdım. Mən Fərhadam. Döyüş meydanında yaralıları çıxardarkən şəhid olan, son səsi yadigar qalan gənc şəhidəm. Torpaqlarımızı geri qaytardığımız üçün də çox fəxr edirəm. Mən Xudayaram. Düşmən güllələrinə öz şirin səsinlə susturan, səsi də şəhid, özü də şəhid Xudayaram. Mən Muxtar Qasımıyam. Nə otağı yas otağına dönən Füzuli qəhrəmanı doğma yurdun içində döyüşməkdə. Mən şəhidləri başçı olan ailəsindəyəm. Saçları mərmilər darayan, ana kimi savaşan, əskər kimi vuruşan qadınam. Mən anayam, şəhid anası. Sinəsi oğul dağı ilə yaralanmış, qəlbi parçalanmış anayam mən. Sil gözünün yaşına ana. Biz vətənik, biz gələcəyik, biz hürriyyətində yaşayacağıq. Cavan balam, ay balam, kanı ve geltan oldun yaman, vay balam. Kulağımdın kərbi ben aşağına, benim zəhra diyen. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz. Uca tut başını şəhid anası.
Uca tut başını şəhid atası. Vətənə xidmət. Xalqa sədaqət. Düşmənə nifrət,